Zaman keçdikcə texnoloji inkişaf bəzən insanlar üçün qorxunç nəsniyə çevrilir. Hətta insanları əvəz etməyə iddialı olan texnoloji yeniliklər də görürük. Bunlara misal kimi elə günümüzdə kino senariləri yazan, dizayn işləri görən, müxtəlif məqalələr yazmaqla insan vərdişlərinə sahiblənən ChatGPT-ni göstərə bilərik. Bu halda maraqlı sual yaranır. ChatGPT və ya digər botlar insanların şəxsi məlumatlarını götürə bilərmi? ChatGPT, eyni zamanda ChatGPT əsasında çalışan botlar və bu qəbildən olan digər süni intellekt platformaları təbii ki, insanlar üçün ünsiyyət üçün nəzərdə tutulubdur. İnsanlar danışır, müxtəlif məlumatlar əldə edir və burada məlumat təhlükəsizliyi ümumiyyətlə ən çox danışılan məsələlərdən biridir. Məsələn, sırf istifadəçi məlumatlarına görə İtaliya ChatGPT-ni blokladı ki, istifadəçi məlumatlarından istifadə edir və Almaniyada da bu gündəmə gəlmişdi ki, məsələn, ChatGPT bloklansın. Ümumiyyətlə, ChatGPT-nin bloklanma məsələsi əgər müzakirə olunursa, bu sırf insanların işini əlindən alması ilə bağlı deyil. Əsas məsələsi məlumat təhlükəsizliyinə və istifadəçi datalarının istifadəsi ilə bağlıdır. Ümumiyyətlə, ChatGPT kimi platformalar istifadəçilərlə yazışmaları müəyyən bir databaza şəklində toplayaraq onlardan botun təkmilləşdirilməsində istifadə edə bilərlər. Hər nə qədər bunu inkar etsələr də, məsələn, biz də eyni qaydada ChatGPT əsasında Lala botunu yaratmışıq və Lala botu istifadəçi məlumatlarında sadəcə yazışmaları yoxlayır, məlumatları toplayır, özünün inkişafı üçün bu məlumatlardan növbəti mərhələdə istifadə edə bilər. Belə, hər halda texnologiya nə qədər inkişaf eləsə də insanların ta qədimdən bir-birinə olan güvənini üstələyə bilməyib. Ona görə də şəxsi məlumatlarınızı botlara etibar eləməyin.